Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Baş prokuror Kamran Əliyev kollegiya iclasında işğaldan azad edilmiş ərazilərdə yaradılan hərbi prokurorluqların fəaliyyətinin təşkilinin təmin edilməsi məqsədilə zəruri tədbirlərin qısa müddətdə görülməsi ilə bağlı tapşırıqlar verib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, iyunun 8-də Baş Prokuror Kamran Əliyevin rəhbərliyi ilə prokurorluğun fəaliyyət istiqamətləri üzrə görülən işlər, müasir informasiya kommunikasiya texnologiyalarının tətbiqini təmin edən elektron prokurorluq informasiya sisteminin yaradılması barədə Azərbaycan Respublikası Prezidentinin 7 may 2021-ci il tarixli fərmanından irəli gələn vəzifələrin icrası və işin təşkilinə dair məsələlərə həsr olunan kollegiya iclası keçirilib. Naxçıvan qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən iyunun 7-sində növbəti komanda qərargah təlimi başlayıb. Komanda qərargah təliminə cəlb olunan birləşmə və hissələr düşmənin güclü radioelektron vasitələrinin təsiri altında aidiyyatı üzrə müxtəlif dərəcəli döyüşə hazır olma səviyyəsinə gətirilərək ehtiyat təyinat rayonlarına çıxarılıb və idarə etmə orqanlarının ərazidə açılması təmin edilib. Qoşunların gizli və operativ fəaliyyətinin təmin etmək üçün mexanikləşdirilmiş piyada və xüsusi təyinatlı bölmələrin digər qoşun növü bölmələri ilə qarşılıqlı fəaliyyətinə xüsusi diqqət yetirilib. Təlim iyunun 12-sinə dək davam edəcək. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəsmisi Azərbaycana gəlib. Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifələrini icra edən Flip Riker Azərbaycana səfər edib. Bu barədə Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin mətbuat xidmətindən məlumat verilib. 2 günlük səfər çərçivəsində Riker Bakıda bir sıra rəsmi şəxslərlə görüşəcək. Görüşlər zamanı Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında ikitərəfli əməkdaşlığın inkişaf perspektivləri müzakirə ediləcək. Qeyd edək ki, Riker Bakıdan əvvəl Gürcüstanın paytaxtı Tbilisi-də səfərdə olub, ölkə rəhbərliyi ilə danışıqlar aparıb. Əlavə edək ki, o Bakıdan Ermənistanın paytaxtı Yerevana gedəcək. Bugün Milli Məclisin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin yay sessiyasına hazırlıq iclası keçirilib. Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumata görə, Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri, Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seydov bildirib ki, iyunun 21-dən 24-nə dək keçiriləcək sessiyada qurumun, bürosunun və daimi komitəsinin hesabatları dinləniləcək. Avropa İnsan Hüquqları Məhkəməsinə hakimlər seçiləcək. Bolqarıstanda və Albaniyada keçirilmiş parlament seçkilərinin nəticələri, media azadlığı və ictimai etimad, COVID vəsiqələri və sertifikatlar, pandemiyanın yaratdığı sosial-iqtisadi böhranın aradan qaldırılması, pandemiyanın uşaq hüquqlarına təsiri, Avropada diasporlarla bağlı siyasət və digər mövzular müzakirə olunacaq. Sonra iclasda sessiyada müzakirəyə çıxarılacaq məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Nümayəndə heyətinin üzvləri gündəlikdəki məsələlərlə bağlı qeyd və təkliflərini diqqətə çatdırıblar. Hazırlıq iclasında Milli Məclisin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvləri Rafael Hüseynov, Sevinç Fətəliyeva, Asim Mollazadə, Erkin Qədirli, Könül Nurullayeva, Nigar Arpadarayi, Tural Gəncəliyev, Sabir Hacıyev və Kamal Cəfərov iştirak ediblər. Fransada vətəndaş Emmanuel Macrona şillə vurub. Fransa prezidenti Emmanuel Macron ölkənin cənub şərqinə rəsmi səfəri zamanı yerli sakin ona şillə vurub. Xarici kütləvi informasiya vasitələrinə verilən məlumata görə hadisə Fransa prezidentinin Drom departamentinə səfəri zamanı baş verib. Bariyerin arxasındakı vətəndaşlarla görüşmək istəyən Fransa prezidentinin üzünə şillə vurulub. İnsidentlə əlaqədar 2 nəfərin saxlanıldığı bildirilir.
Pfizer vaksini üçün peyvənd məntəqələrinin sayı artırılıb. Bu barədə Səhiyyə Nazirliyi məlumat verib. Qeyd olunub ki, adı çəkilən vaksinin istifadəsi Bakı Sağlamlıq Mərkəzində və Zərif Əliyeva 5 ünvanında yerləşən Mərkəzi Klinik Xəstəxanasının ambulatoriyası ilə yanaşı, həmçinin Leyla Medical Center-də Caspian International Hospital və Əfəndiyev adına 2 sayılı şəhər klinik xəstəxanasında da aparılacaq. Özəl klinikalara vaksin üçün müraciət edən vətəndaşların nəzərinə çatdırılır ki, həmin müəssisələrdə peyvəndlənmə prosesi müəssisənin daxili qaydalarına uyğun olaraq aparılacaq. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Bunun üçün randevu.its.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürülməlidir. Bunun üçün COVID-19 vaksin randevu elektron xidmətində vətəndaş ilk olaraq şəxsiyyət vəsiqəsinin seriya nömrəsini və fin kodunu daxil edib yoxla düyməsini basmalıdır. Bundan sonra vətəndaş təqdim olunan siyahıdan peyvənd məntəqəsini, randevu tarixini və saatını seçib mobil nömrəsini daxil etməlidir. Qeydiyyat başa çatdıqdan sonra daxil edilən mobil nömrəyə növbənin qeydə alınması ilə bağlı mesaj göndərilir. Mesajda birinci dozanın vurulacağı tarix, saat və məkan qeyd edilir. Peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki ilkin müraciət zamanı artıq ikinci doza üçün də eyni saat aralığına və məkana avtomatik elektron növbə verilir. Qeyd edək ki, iyunun 7-sində Azərbaycanda tətbiqinə başlanılan Pfizer vaksini Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən tanınıb. Gürcüstanda Sokarın yanacaq doldurma məntəqəsinə basqın edən şəxs saxlanılıb. Gürcüstanın Ozurgeti rayonunda Azərbaycan Dövlət Neft şirkətinə məxsus yanacaq doldurma məntəqəsinə silahlı basqın olub. Bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, hadisə gecə saatlarında baş verib. Məntəqəyə daxil olan şəxs işçiləri odlu silahla təhdid edərək onlardan pul tələb edib. Amma kassa aparatını aça bilmədiyi üçün yalnız 100 lari götürə bilib. Həmin şəxsi artıq Gürcüstanın hüquq mühafizə orqanları saxlayıb. Vətəndaş isti izlərlə saxlanılıb və Cinayət Məcəlləsinin 179-cu maddəsi ilə ona cinayət işi açılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava yağmursuz olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 19-23, gündüz 31-36, Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət gecə 70-75, gündüz 40-45% təşkil edəcək. İyunun 10-da Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 33-38, dağlarda gecə 11-16, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.